səmimi, şən uşaqdı. Heç vaxtlarda sadamı tək qoymazdı. Ürəyli, cücüllü uşaq idi. Nə vaxtsa nəsə problem olardı, gələrdi, kömək eləyərdi. Ya, maddi cəhətdən çatmasa da mənəvi cəhətdən adamı təsəlli. Hətta mən bir məktəbdə oxumuşam. Düz sinif yoldaşı olmamışam ki, parallel sinifdə olmuşuq. Həmişə dərs vaxtı ya belə çox fərqlənirdi. Hansı yarışmalar, tədbirlər olurdu, həmişə orada fəal iştirak etməyə çalışırdı nə təəssürat doğsuna çatdırmaq məməttə vəziyyətə gəlməsi. Və açığı en dostunun qardaşına dediyi, qardaşına da deyirdi, mənə də deyirdi. Həmişə deyirdi ki, o uşağının elə bir ürəyində var idi. Gedəndən deyirdi ki, mən gedirəm şəhid olacağam. Biz də deyirdik ki, danışma da, belə şeylər danışma, gülürdü yola beydi. Deyirdi, mən şəhid olmağa gedirəm. İnşallah qismət, qismət olar ya torpaqları alıb qayidərəm, onsuz da inşallah şəhid olaram. Qayıd. Emin Martayın 30-u idi. Əmin qonaşırdı, yəni bu şəhidlikdə azadların yaradıydı. Çox itkimiz var, şəhidimiz var. Biz məəmmimin özünə müvafiq oldu istəyirəm gəl görəy. Dedi, gələcəm bir həftəyə, qardaşım görüşəcək. İndi yəni, elə iksimət oldu ki, alınmadı. Çözünüş oldu deyə yəni, gəldi, prosta canlı gələ bilmədi, yəni. Mən şəhərdən gəldim, gördüm ki, məsəl qardaşın vəziyyəti pisdir, əsəbləşib sad Bir gün oğlub ayından sən möcə çənd cəmad, yəni məhəllə cəmadı bilizmi şəhid olduğumda düzü baş bir nəfər gəlib, çıxıb ki, bu məhəllədə şəhid olan var. Mən də özümü cirdim töz olanmdan çıxdım, getdim qardaş əlini vermişdi, qanamışdı. Alıb getdim, əlini tibbi yardım göstərdi, bağladı qəmini. Hardasa üstünə 2-3 saat keçdi. Həmin ot qardaşın oturduğu ot seçdi mənqarağa, sıxdı divara, dedi ki, möhkəm ol, əmin şəhid oldu. O xəbəri çıxdımdan sonra Çizəyimin boşaldı. Uzan, yıxıldım yerə, başladım ağlamağa. Mən vaxtı o Eminin 40-a qədər mən özümü hiss eləmirdim. Ya bilmirəm, nə yatmaqdı, hər şey qarışdırmışdım beynimdə. Mən həqiqətən belə biraz gülməli gələ bilər insana. Mən həqiqətən Eminin son mənzilə basdıranda mən baxırdım Eminin gözlündə yaş tökülə dücəyə birdin torpağı nəfəs alırdı. Danışırdım sözlərdə, deyirdim. Bilmirəm, bir də Eminin nəfəs alır. Məni danışır Xalqımızdan çox razıyam. Yəni, başa düşən xalqımız var. Bizə çox mənəviyyatda dəstəy, onda tək qoymuyorlar. İstərdim ki, 3-cü dərəcəli ordeni veriblər. Allah köməyi olsun. İstərdim ki, heç ən əsası qəhrəman adı versinlər. Çünki evin çox qəhrəmanlıq tərlədib. Arıcı Zəmin döyüşə girəndə ondan öz elə bir döyüş yoldaşını deyib ki, "Sən gedmə, mən gedirəm. Atanın üç oğludur, biri vətənə qurban olsun." Arıcı bu sözü işlədi və yəni, qəhrəmanlıq tərlədib.